Sosiyopat və psixopatlar cəmiyyətimizdə gizli insan tipləridir ki, hansı ki hər bəlkə də bizi əhatə edən kiçik cəmiyyətlərdə var, ancaq biz onları insan, yəni psixoloji cəhətdən travmalı insan olaraq fərq etmirik. Bizim aramızda müəllim də ola bilər, sosiyopat və yaxud psixopat olaraq, direktor da ola bilər və yaxud da ki adi işçilər də ola bilər. Sosiyopat və psixopatlar cəmiyyətdə bir balaca özünü idarə edə bilməyən insanlardır. Sosiyopat insanlar daha çox cəmiyyətə yönəlikdirlər, psixopatlar isə öz daxili aləminə yönəlik insanlardırlar. Sosiyopat insanlar, məsələn, yəni sosiumla daha çox diqqət cəlb etmək məqsədi ilə törətdikləri vəhşiliklər də ola bilər. Məsələn, internetdə çox geniş yayılmış heyvana qarşı olunan istismarlar və yaxud heyvan təcavüzkarlığı, deyək ki, kəsmələr, boğlamalar hamısı sosiopat insanlara aiddir. Yəni, bunu acı şəkildə göstərməklə, nəyəsə şiddət verməklə insanların həm nəzərini cəlb etmək istəyirlər. Yəni, bildiyimiz kimi bunu yəni ki, videolaşdıraraq sosial saytlarda da paylaşırlar. Əsas amil onların yəni sosium olaraq diqqət cəlb edərək özlərini bu şəkildə sosiuma göstərməkləridir. Və yaxud da ki, sosiopat insanlar daha çox, məsələn, kimsə onlara bilmədən ayağını ayaqlayarsa və yaxud bilmədən dəyərsə, deyək, metroda, avtobusda ona kəskin şəkildə reaksiya vermək, həmin insanı alçatmaq və yaxud cəmiyyətin diqqətini cəlb edərək cəmiyyətə yönəlik insanlardır. Sosiopat insanlar ən çox etdikləri nüanslardan cəmiyyət içində, yaxud iş yerində və yaxud da ki, hansı insanların çox olduğu yerlərdə edərək onların diqqətini daha çox özlərinə yönətmək istəyirlər. Psixopat insanlar isə özlərinə yönəlik insanlardırlar. Psixopat insanın ailəsində ən çox əziyyət çəkən xanımı və uşaqları olur. Çünki psixopatlar şiddətlə cəzalandırırlar. Bu da onların şiddətlə cəzalanması uşaqlıq dövründə olan ataları, anaları və yaxud yaxınları tərəfindən travma almaları ilə və yaxud yersiz yerə şiddət görmələri ilə, döyülmələri ilə əlaqədar ola bilər. Psixopat insanlar ən çox cəmiyyətdə yaxşı tanınan insanlardır. Hansı ki, biz onların hamımız çox hörmət edirik, bəlkə də ən yaxşı centlimen kimi qiymətləndiririk, amma o insanların ailələri bizə əziyyət çəkir.